Naxçıvan Muxtar Respublikasının Babək rayonu Çeşməbasar kənd sakini Teymur Quliyev baş prokurorluq qarşısında tək adamlıq etiraz aksiyası keçirib. Vətəndaş bildirir ki, xəstə anasını paytaxta müalicə üçün gətirməli olduğu vaxtda aliment ödənişinin gecikdirməsi ilə bağlı məhkəməyə çağrılıb. Deyir ki, Ali Aliyev adlı icra məmuru ondan şəxsiyyət vəsiqəsini tələb edib. Vətəndaş mövcud vəziyyəti izah edərək vəsiqəsinin ondan alınmamasını xahiş edib. Teymur Quliyevin vəsiqəsini təqdim etməməsi səbəbiylə ona 10 sutka həbs cəzası verilib. 10 sutka həbsin 8-ci günü isə vətəndaşın anası vəfat edib. Onun sözlərinə görə bu hadisədən sonra dəfələrlə adiyyatı qurumlara müraciətlər edib və sözü gedən prosesin qanuni olub-olmaması haqqında cavab ala bilməyib. Təfərrüatlar video reportajda. Mən Quliyev Teymur, Naxçıvan Muxtar Respublikanın Babək rayonu Çeşməbasar kənd sakiniyəm. Bura şikayətim ondan ibarətdir ki, 2019-cu ildə birinci qrup Əlil anamın Naxçıvan Muxtar Respublikasının mərkəzi xəstəxanasında bu sümüğün sınığı ilə bağlı ora düşmüşdüm. Burada mən həkimlə əlaqə saxlandığı zaman onun qanı xəstə idi. Son olaraq da İstanbulda Memorial xəstəxanasında əməliyyat olunmuşdu. Onun xəstəliyi, diaqnozları çox həssas olduğu üçün mən onun həkimi ilə hələ mən Bakıda olarkən əlaqə saxladım və onun qanının müalicə olunmamış, onu əməliyyata salınmağını heç cür mümkün olmadığını bildirdim. Çünki bunun qanı xəstə idi. Və həkim də Türkiyədə oxuduğunu bildirdi və mənə çox iddialı şəkildə onu müalicə eləyəcəyini və onun heç bir problem, qanında müalicənin heç bir problem yaratmadığını bildirib əminlik yaratdı. Mən də təbii ki, həkimin sözünə etimad elədim və xəstəxanada özüm onun yanında qaldım. Çünki insult keçirmişdi, o danışarkən ancaq onu mən başa düşə bilirdim. Bir il ərzində də özünün yanında baxımına qədər iştirak eləmişəm. O anlarda mən orada gedən proseslərdən ciddi narahat oldum və haqlı olaraq öz iradımı qanuni şəkildə bildirdim. Heç bir etik və yaxud qanunsuz davranış ifadələr olmadan. Və sonda bu məlum oldu ki, bu qanun xəstəliyini müalicə eləyə bilmirlər. Mənə bunu bizlik deyil deyəndə məndə çox agresiv bir etiraz yarandı ki, bəs bir aydan çoxdur biz buradayıq. Bu məsələdə birinci qrup əlil olan insana şprisinə qədər, dərmanına qədər özüm almağıma baxmayaraq, mən orada etirazımı sadəcə orada yanaşılan laqeydli və düzgün aparılmayan müalicə ilə bağlı olduğu ilə irəli gələn etirazlar oldu və mənə bununla bağlı polis əməkdaşlarını şikayət elədilər və polis əməkdaşları gəldi məni orada təhqir etmisən dedi, mən hansı ki orada təhqirlə ifadələr işlətməmişdim. Və mən orada polis əməkdaşı üzr istəməyimi istədi, mən də üzr istəmədim, çünki mən orada üzr istəməli hansı bir hərəkət və sözlər, ifadələr işlətməmişdim. Məni oradan polisə apardılar və polis rəisi də gəldi, orada biz ondan görüşdük, hələ orada deyildi mən orada ora gedərkən və mənə dedi, niyə qol çəkmirsən, əməliyyat olunsun, çünki orada da dedilər ki, qol çək, salay əməliyyata. Mən onun qol çəkmiş olsaydım, əməliyyata salınmış olsaydım, 100-100 ölümüydü. Çünki bu proseslərdə mən iştirak eləmişəm. Qısaca olaraq özümü bir də bu tərəfdən təqdim eləmək istəyirəm. Mən Fövqəladə Hallar Nazirliyinin keçmiş əməkdaşı olan təbii fəlakət və başqa hadisələrdə iştirakım olub. Bunu ona görə bildirirəm ki, bugünkü gündə bu məsələni oradan məni buraxdılar, xəstəxanaya qayıtdım. Şikayətim ondan ibarətdir ki, xanım, mən indi bunu mən tam olaraq deməsəm, o anlaşılmayacaq. Ona görə deyirəm ki, mən oradan gələndən sonra sakit ol, otur yerində belə bir ifadələr işləndirdi. Naxçıvanda baş verir. Naxçıvanda baş verir. Mən də şəhərində. Naxçıvan mərkəzi xəstəxanasında özündə. Özündə. Mən də orada artıq sabahsı gün mənə də məhkəmədən zəng gəldi, aliment olmağı ilə bağlı. Mənim də bu proseslərlə bağlı şəxsi həyatımda ciddi problemlər yaşamışam, bədəllər ödəmişəm. Ondan sonra mən anamı oradan çıxardıb Bakıya gətirmək üçün artıq orada da qalmağına heç bir ehtiyac qalmamışdı. Bakıya gətirmək üçün mən onu evə apardım, xəstəxananın da marağındaydı ki, oradan çıxsın. Mən evə apardıqdan səhərisi gün məhkəməyə getdim və orada aydınlaşdım ki, məsələ budur. Və məni orada Ali Aliyev adlı icra məmuru qeyri-etik ifadələrlə pasport kimlik vəsiqəmi almaq istədi. Və mən buna bildirdim ki, vəziyyət budur, mənə bunu pasportumu verim, şəxsiyyət vəsiqəmi alarsanız, mən əməliyyata aparamayacağım, təzili əməliyyata getməlidir bu. Məhəl qoyulmadı. Mənim bu münasibətin səbəbin qaynağı xəstəxanada bildirdiyim iradlardan başladı.
xəstəxanada bildirdiyim iradlarla bağlı oldu. Oradan da mən bildirsəm də ki, vəziyyət budur, mən bunu götürməliyəm. Mənim şəxsiyyət vəsiqə və pasportumu almaq cəhdi oldu, mən vermədim və dedilər, içəri gəlib ağırlanarsam, mənə 10 sutka həbs verdilər. 10 sutka həbsdə belə oldu ki, mən onu hakimə də izah eləsəm, çox çətinliklə də olsa başa salmağa çalışsam, bu baş vermədi və 8-10 sutka həbs verdilər, inzibati həbs. 8-ci günü mənim anam rəhmətə getdi. Və mən onu bura gətirməli idim. Mən onu gətirə bilmədim. İndi bununla bağlı şikayətim budur ki, 3 ilə yaxındır ki, mən müraciətlər edirəm. Qanuni çərçivədə, hüquqi müstəvidə mən burada müraciətlər edirəm. Burada əsas məsələ mənim bura gətirməyimin qarşısı alınır, icra məmuru tərəfindən alınır. İcra məmurunun bu hərəkətləri ilə bağlı qanuni şəkildə bir hüququm cavab verilməli. Polisə düşdüyüm gündən sabahsı gün mənə zəng olub ki, aliment məsələsi var. Bəli var. Onların alim müəllimin argument əsaslarına yönəlik. Mən də onunla bərabər elə bir. Deyirəm ki, mən elə bir ki, aliment qaçaqçısıyam. Baxmıram heç nəyə. Nə bilim axı, məsuliyyətsiz insanam deyək ki, onların təbiri ilə desək. O vəziyyətdə bunun hansı qanuni bir tədbiri var idi ki, o vəziyyətdə bu tədbir görürsün. Mənim anam getsin rəhmətə. Mən öz yeganə oğlum mənəm. Mən onu gətirməli idim bura. Başqa da köməyi yoxdur. Mənim də maliyyə imkanlarım Bakıda idi. Bir əmlakım var idi, onu satmalı idim. O əmlak ilə həm oranı, həm buranı bütün problemlər içində bir ildə işsiz qalan adam idi. Alimenti verməmişəm ona görə ki, 3 il mən işsiz qalmışam. O aliment verilməməyi vaxtı da bir il mən bəraət qazandırmıram bu sözlərlə özümə. Bir il özünü idarə eləməyən, hərəkətləri özündə asılı olmayan bir valideynin yanında olmuşam, çıxıb işləyəməmişəm məsələn. Yəni bu vəziyyətim, yenə deyirəm, haqq qazandırmıram mən onu özümə. Amma reallıq budur, böyünkü gündə reallıq budur. Və belə bir baş prokurorluğun qabağına niyə gəldin? Belə baş prokurorluğun qabağında gəlməyimə məqsəd odur ki, dəfələrlə gəlmişəm, üzr istəyirəm. Yəni burada elə bir vəziyyət yaradırlar ki, gah deyirlər prokurorluq bu işə baxmır. Baxmamalıdır. Mən də deyirəm, əgər baxmalıdırsa baxsın. Siz eləyiblərsə əvvəlcə ilkin instansiya hara eləmisiniz? Ədliyyə naziri, ombudsmana eləmişəm, prezident aparatına, cənab prezidentə, birinci vitse prezidentə eləmişəm. Hüquqi qiymət verilsin, mənim dövlətdən tələbim var ki, bu məsələ qanunudursa, cavab verilsin ki, qanunu eləyiblər, yaxşı eləyiblər. Qanunsuz eləyiblərsə, buna bir hüquqi qiymət verilsin. Mən gəlmişəm neçə dəfələrlə burada, deyiblər ki, biz baxmırıq. Yönləndirilir, Ədliyyə Nazirliyi yönləndirir başqa yerə. Mən də deyirəm, bunu mən keçməyəcəm də, mən onsuz da həyatıma qəsdlə məsələnin üstünə diqqəti çəkmək istəyirəm. Xanım, ictimaiyyətlə əlaqələr şöbəsindən kim var burada? Yo, mənim bu polis əməkdaşları da burada idi, dəfələrlə gəlmişəm. Deyiblər ki, prokurorluq bu işi araşdırmalı deyil. O cavabı mənə versələr ki, prokuratura bu işləri prokurorluq araşdırmalı deyil. Mən bura gəlmərəm, xanım. Lütfən, xanım, özünüzü təqdim eləyərdiniz də, onu qəbul eləyən kim? İctimaiyyət əlaqələr şöbəsi varmı? Bir dəqiqə müəllim, olarmı? Bu vətəndaşın suallarından cavab almaq istəyirik. Qarşı tərəf kimi. Qapının ağzına cazı yoxdur. Ya çəkək istəyir vətəndaş. Vətəndaş müraciətini eləsin. Eliyif də dəfələrlə eləyib bununla qabaq. 3 ilə yaxındır, mən bura son olaraq telegram vurmuşum. Sən əməkdaşla bağlı soru göndərmişəm ki, bu əməkdaş mənə deyir ki, prokurorluq bu işi araşdırmamalıdır. Əgər doğrudan da elədirsə, mən niyə bu boyda, bu gündə belə burada gəlib kimsə davranacaq? Kim qəbul edəcək hanım mənə? Kim adı mənə? Çox xahiş edirəm. Adı əvvəlcə eləyəcəksə, mən oraya belə boş-boşuna getməyəm. Ya da ki, mən burada üzr istəyirəm, şovu da düzəltməyəm.